Hər vaxtınız xeyir olsun əziz izləyicilər. Yeni bir mənzilimiz çıxdı satışa Abşeron City yaşayış kompleksində Heydər Parkı ilə üzbəüz yerləşən bir kompleksdir. Geniş mətbəxindən çəkilişə başladıq. Mətbəxindən yataq otağına keçid var. İki otaqdan üç otağa təmir edilmiş mənzildir. Ümumi sahə 70 kvadratdan ibarətdir. Bildiyiniz kimi bu kompleksdə şirkət daxili müqavilədir, etibarlı şirkətdir. Sənədləşmə daxil mənzilin qiymətini açıqlama bölməsində qeyd edəcəyik. Yeni təmir edilib, təmirdən sonra yaşayış olmayıb. Təkrarən mətbəxi çəkib sizlərə təqdim edeyim. Bura mənzilimizin giriş hissəsidir, giriş qapımızdır. Sol tərəfdə bir uşaq yatağı otağımız təmirlidir, havalanması qoyulub, pəncərəsi dəhlizədir. Burada bizim sanitar qovşağımızdır, tam təchizatlıdır. Asma tavandır, isti döşəmədir, aksesuarlar qurulu şəkildədir. Bura isə bizim qonaq otağımızdır. Geniş sahəsi var. Ətraflı məlumat almaq üçün mənzil haqqında bizimlə əlaqə saxlayın. 077 393 77 37 nömrəsi ilə əlaqə saxlayaraq mənzil haqqında tam ətraflı məlumat ala bilərsiniz. Bu günlük bu qədər. Sağ olun, yeni çəkilişlərdə görüşənə qədər.